Salam. Sosial Təqiqatlar Mərkəzi İnam İndeksi 3 hesabatını açıqlayıb. Burada dövlət başçısının fəaliyyətinə ictimai münasibətdən söhbət gedir. Sosial Təqiqatlar Mərkəzinin sədri, millət vəkili Zahid Oruz hazırda studiyamızdadır və elə bugün açıqlanan hesabatla bağlı onunla müzakirə aparacaq. Xoş gəlmişsiniz. Təşəkkür edirəm. Bu hesabatla bağlı əvvəlcə məlumat verərdiniz ki, vətəndaşlarda məlumat olsun. Bu hesabat nə üçündür və necə keçirilir? Məlumə, təşəkkür edirəm. Ümumiyyətlə qeyd edeyim ki, dünyada uzun 10 illərdir ki, müxtəlif ölkələrdə birinci şəxslərin fəaliyyəti gündəlik olaraq bir sıra hallarda, bəzənsə həftəlik yaxud başqa bir zaman intervalında tətqiq olunur o ictimai rəyin. Fokusundan keçirilir və bu qiymətləndirmələr çox önəmlidir. Təkcə ona görə yox ki, məsələn, tutaq ki, ilk dövr bu Amerika Birləşmiş Ştatlarında olmuşdu və reytingini müəyyən bir səviyyədə saxlayan və yaxud onu itirən rəhbərin alternativi dərhal hakimiyyət üçün bir ciddi qüvvəyə çevrilir. Yox, bu ondan ötürü lazımdır ki, bu bir kompasdır. Dövlət və hökumət institutları ondan faydalanır ki, cəmiyyəti yürütdüyü siyasətə daha yaxından qoşa bilsin. Biz indiki gerçəklikdə, yəni artıq Sosial Təqiqatlar Mərkəzinin 20-dən artıq sorğu xarakterli, yəni cəmiyyətin rəyini öyrənərək, onu təhlil edib, mühüm dövləti sənədlərə çevirmək səviyyəsində tədqiqat işləri var. Lakin ölkə rəhbərinin fəaliyyəti İnam İndeksi seriyası altında reallaşdırılır və bu sadəcə qeyd etdiyiniz kimi üçüncüdür. Və gəlin nəzərə alaq ki, bu pandemiya dövründə, dünyada qlobal çağırış şəraitində ölkə rəhbərlərinin, hökumət başçılarının fəaliyyətinin qiymətləndirilməsi mənasındadır. Bu, sıradan bir situasiya deyil. Yəni, gördüyünüz kimi müxtəlif ölkələrin rəhbərləri də qeyd etdiyimiz bu çağırışa müxtəlif formalarda və yaxud müxtəlif zamanlarda reaksiya verdilər. O yüzden dərhal tarixi şəxsiyyətlərlə onlar arasında paralellər aparıldı. O cümlədən hansı ölkə uğurlu bir model tətbiq elədi? Burada müstəsna olaraq dövlət rəhbərlərinin hansı mövqeyi oldu? Biz bu nöqteyi nəzərdən cəmiyyətə suallar vermişik. Ölkə rəhbərinin fəaliyyətinin onlar tərəfindən necə qiymətləndirilməsini sorğu etməyə çalışmışıq və o nəticələr indi sizin ekranınızda əksini tapır. Lakin, hörmətli Mahir bəy, ümumən götürdükdə, məsələlərin hamısını bir yerə cəmləsək deyə bilərik ki, birinci növbədə dövlət rəhbərlərinə yönəlik qiymətləndirmədə hökmran olan, yəni daha çox üstünlük təşkil edən sual budur ki, o nə dərəcədə bu çətin şəraitdə, bu müharibəyə bərabər tutulan şəraitdə milli birliyi təmin edə bildi. İki, məsuliyyəti öz çiynində saxladı, onu müxtəlif qurumlara, institutlara, təşkilatlara, yerli orqanlara paylaşdırmadı və yaxud onların üzərinə atmadı. Bu çox önəmli bir məsələdir. Üç, yəni mərkəzi hakimiyyətin dayanıqlığını qorudu, saxladı. Çünki siz gördünüz, müxtəlif ölkələrdə elə bilin ki, ayrıca deməli, quberniyalar, yaxud da ki, qubernatorlar, bir sıra hallarda ayrı-ayrı ştatlar sanki dövlətlərin mərkəzi hakimiyyət sistemindən daha önə çıxdılar, daha qabarıq görüldülər. 4-5 və bu sualları artıra bilərik. Biz bütün bu nöqteyi nəzərlərin hamısını bir yerə toparlayanda qeyd eləyə bilirik ki, bu çətin şəraitdə ən mühüm təhlükələri öz üzərinə götürən və bu çağırışlara uğurla cavab verən, özünün liderlik keyfiyyətində yeni xarakterlər ortaya qoyan və özünün yəni, bu möhkəm siyasəti ilə uğur qazanan yenə də İlham Əliyevdir. Və ona olan etibar öz-özlüyündə əmin-amanlığın, qarşıdakı dövr iqtisadi, sosial yeniləşmənin, ümumən yeni hakimiyyət quruculuq siyasətinin ən başlıca qarantıdır. Biz bu sorğuda gəldiyimiz qənaət prinsipal olaraq bundan ibarətdir. Amma ayrı-ayrı nöqtələri üzrə, ayrı-ayrı məqamları üzrə suallarınız varsa, xahiş edirəm. İctimaiyyətin rəyini soruşduğunuz vətəndaşların ölkədə aparılan islahatlara münasibəti necədir?
Heç şübhəsiz ki, bu islahatlar 2019-cu ildən özünün miqyasına görə köklü fərqlənir. Biz onun ayrı-ayrı detalları haqqında keçmişdə sizin efirinizdən fikirlərimizi bölüşmüşük. Cəmiyyət də bunun çox güclü şəkildə, necə deyirlər, yaşayır. Demək olar ki, əhalidə siyasiləşmə əmsalı xeyli artıqdır. Özüdəki pandemiyadan sanki çıxış bir mərhələsində yaxınlaşdığımız üçün o aktivlik bir qədər də özünü qabarıq göstərməkdədir. Bu informasiya vasitələrində də xüsusi nümayiş olunmaqdadır. İslahatlar öz-özlüyündə sadəcə bir struktur üçün yaxud kadr məsələlərini özündə ehtiva eləmir. Mən elə hesab edirəm ki, Cənab Prezidentin 2019-cu ildə qeyd etdiyi 20-ci əsrin şərtləri ilə, yanaşmaları ilə, psixologiyası ilə, kriteriyalarından və yaxud da ki, o iş əmsalı ilə 21-ci əsrdə sən fəaliyyət göstərə bilməzsən. Yəni, dövlət strukturlarına, qurumlarına, xüsusilə də məmurlara tələbkarlıq qat-qat artıbdır. İndi hər kəs başa düşür ki, o məmur sözü onun üçün xüsus üstünlüklər demək deyil, daha artıq dərəcədə onun üzərinə məsuliyyət qoyur, tələbkar yanaşmalara səbəb olur. Məsələnin başqa bir önəmli tərəfi odur ki, müharibə, mən hesab edirəm ki, Cənab Prezidentin indi yürütdüyü siyasətin adını biz doğru qiymətləndirməliyik. Xüsusilə də politoloji siyasi məkanda olan bizim insanlarımız, media məkanında çalışan qələm adamlarımız bunu belə adlandırsalar, hesab edirəm ki, o böyük miqyaslı tədbirlərin öz adı ilə çağırılmış olar. Yəni, islahatlar konkret bir strukturla da bağlı ola bilər. Yeni kurs yürüdərsən, xarici siyasət hansısa dəyişiklər edirsən, bir dövlətin müttəfiq yerindən başqa bir sıraya qoyarsan, yaxud da ki, konkret hansısa məmurların fəaliyyəti daha kəskin şəkildə hüquqi cəhətdən qiymətləndirilə bilər. Ancaq bizim aləmimizdə Prezident İlham Əliyev bütün hakimiyyət qollarındakı köklü dəyişiklər eləyir. Ona görə də biz uğurlu bir şəkildə ifadə edə bilərik ki, İlham Əliyev yeni hakimiyyət qurur. Bu özünün mənəvi, psixoloji, xalq qarşısında hesabatlıq, təmizlik, şəffaflıq, dürüstlük və s. amillərindən bağlıdır. Cənab Prezidentin bir ifadəsini xatırlatmaq istəyirəm ki, biz indi təyin etdiyimiz insanlar cəmiyyətdə mənfi reputasiya ilə seçilmirlər. Bu çox önəmli bir məsələdir. Ona görə də insanlarımız fərqindədirlər ki, bu ağır dövr, yəni müharibə göz görəsi tankın, topun atəşindən insanların fiziki xəsarət almasıdır, itkilərə məruz qalmasıdır. Burada göz, beyin, düşüncə, şuur nəyisə adekvat qavrayır. Bu o qədər də, yəni, belə deyim sizə ki, bir sıra hallarda müharibədən də özünə məxsus təhlükələrə, ondan daha fərqli təhlükələrə malikdir. Burada yeni davranışlar, yeni psixoloji yanaşmalar, yeni münasibətlər meydana çıxdı. Hamının, yəni, istənilən bir vətəndaşın burada etkiləri var. Mənşəyindən, statusundan, durumundan asılı olmayaraq. İndi sən burada yeni qabaran münasibətlərdə dövlətin uğurlu kursunu seçmək, bu həqiqətən də liderlik tələb edir. Və biz nəyi müşahidə edirik? Onu görməkdəyik ki, dövlət idarə etmə sistemində bu dəyişikliklər xüsusi olaraq həm Cənab Prezident İlham Əliyevin liderliyi altında, eləcə də hörmətli Mehriban xanımın 2017-ci ildə öz mənəvi və siyasi olaraq haqq etdiyi birinci vitse-prezidentlik vəzifəsinə təyin olunmasından sonra daha da güclü şəkildə özünü göstərməkdədir. Və yeri gəlmişkən, pandemiya dövrünün ağırlığını Cənab Prezidentlə çiyin-çiyinə eyni dərəcədə bölüşən yenə də hörmətli Mehriban xanım oldu və o bu mənada xalqının yanındaydı. Və bu məsələ ilə bağlı hakimiyyət institutlarının cəmiyyətdə fəaliyyətinin qiymətləndirilməsinə dair sorğu etmişik. Biz orada yəni hökumətə də münasibətin 30% civarında olduğunu görməkdəyik. Amma bu, təbii ki, qeyri-ənənəvi, qeyri-populyar qərarlarla bağlı idi. Yəqin ki, qarşıdakı dövrdə bu rəqəmlər dəyişmiş olacaqdı. Lakin Cənab Prezidentin o yüksək nüfuzu ilə yanaşı, hörmətli Mehriban xanım da cəmiyyətin o eyni dərəcədə rəğbətini daşımaqdadır. 68.5% insanlar deyir ki, mən ona tam etibar eləyirəm. 24%-dən yuxarı insanlar da deyir, əsasən etibar eləyirəm. Razılaşın ki, bu 90-ın üzərində bir deməli, insanların rəğbəti deməkdir 90%-in üzərində və kifayət qədər cəmiyyətdə böyük, yəni deməli, tərəfdarlar və dövlətin yürütdüyü siyasətə insanların rəğbətinin olması deməkdir. Ona görə də bütün bu hər bir kampaniyanın üzrə dövlət rəhbərinin yürütdüyü siyasətə biz keçmiş olsaq, ordu quruculuğu, kadr siyasəti, təhlükəsizlik sektorunda tədbirlər, beynəlxalq əlaqələr, hər biri cəmiyyətdə müəyyən bir münasibətə malikdir. Siz dövlət qurumlarından şəffaflıq
tələbindən danışdınız. Dövlət başçısı yeni təyin olunan icra başçılarını işləyəcəkləri bölgələrə xüsusi missiya ilə yolluyor. Hər birini video formatda və ya pandemiyadan əvvəl birbaşa qəbul edirdi və müvafiq tapşırıqlarını verirdi ki, onlar bölgələrə artıq hazır tapşırıqlarla gedirdilər. Bundan başqa artıq fəaliyyətdə olan icra başçılarına da prezidentin kifayət qədər konkret mesajları olub. Azərbaycanda asan xidmət modeli kimi innovativ bir qurum var və mən artıq istəyirəm ki, yerli icra hakimiyyəti orqanları da hansı rayonlardakı asan xidmət yoxdur. Bu modeldən yararlanmağa çalışırlar. Məsələn, mən bu ilin fevralında səhv eləmirəmsə, Gədəbəy rayonunda operativ xidmət mərkəzi yaradılmışdı orada. Oradan mən reportaj hazırlamışdım. Tam bir asan xidmət modeli Uzuqar Dağ rayonunda vətəndaş gəlir və heç bir məmurla təmasda olmadan asan xidmətdə olduğu kimi zalda gəlir, işini həll edir və ona vaxt verilir ki, 3 gündən sonra gəlib sənədlərini götürüb apara bilərsən. Yəni, heç bir rüşvət yox, tam şəffaflıq və yəqin ki, başqa rayonlarda da bu modelin tədbiqi olacaq hansı rayonlardakı asan xidmət mərkəzləri fəaliyyət göstərmir. Mahir bəy, mən qeyd etdiyiniz o yəni binanın özündə icra hakimiyyəti sistemini sanki asan xidmət binası ilə yaxud arxitekturası ilə eyni dərəcədə tamamlamaq, onu çulğalaşdırmaq və asan idarəçilik bərqərar eləməyi əyan olaraq özüm də görmüşəm və həqiqətən də bu Gədəbəy rayonunun idarəçiliyi üçün təqdir olunan bir hadisədir. Və yeri gəlmişkən, ümumən cəmiyyətdə belə bir fikri qəti yanaşılamaq da olmaz ki, məmur olmaq həddindən artıq təhlükəlidir, bu qədərindən qat-qat artıq məsuliyyət yaradır, insanlar yalnız mühakimə eləyir, yaxşı işləri qiymətləndirirlər. Biz elə bir zamanda yaşayırıq ki, indi bu demək ki, ağıllı mobil rabitə sistemləri hər bir fəaliyyəti ciddi şəkildə nəzarət altında saxlamağa imkan verir. Vətəndaşa nə lazımdır? Bəli, bunun gətirdiyi mənfi tendensiyalar da var ki, insanları hansısa bir səbəbdən fokusa götürüb, onu hədəfə çevirib linç eləmək və bir müəyyən rəylər formalaşdırmaq, onu özünü müdafiəyə çəkilmək, dövlətin ictimai siyasi kursundan onu kənar qoymaq tendensiyalar da var. Ruhdan salmaq. Lakin o yerdəki uğurlu çalışmalar var, o dediyimiz hətta o çirkli təbliğatın qabağına sadə cəmaat çıxır. Xalq çıxır, xalq böyük qüvvədir. Və biz deyirik ki, ölkə rəhbərinə cəmiyyətin münasibəti ən böyük təhlükəsizlik faktorudur. Və biz deyirik ki, o istənilən bundan sonraki dövr siyasətin də uğurunu təmin edən ən başlıca məsələdir. Əks halda millətin özünün mənafiyi lehinə olan bir işdə, əgər onlar tərəfindən rəğbətlə qarşılanmırsa, effektiv işləmir. Bilirsiniz, 100 il bundan əvvəl Çar Rusiyasında Stalinin müəyyən bir siyasəti vardı. Amma onu müxtəlif formalarda qiymətləndirdilər. İndi müasir Rusiya dövründə ona xüsusi yanaşmalar edilir ki, bəlkə bundan fayda götürmək olardı. Mən bir qədər də indi müasir dövrün özündən demək istəyirəm. Yəni, dövlət rəhbərlərinə münasibətdə. Avstriyada Sebastian Kurz, bu federal kansler, ilk dövrünün yəni, antipandemiya tədbirlərinə cəmiyyətin rəğbəti vardı, amma bu gedişatda xeyli aşağı düşmüş oldu. Angela Merkel kifayət qədər 79%-ə yaxın bir reytingi daşıyırdı. Təbii ki, o da tədricən o rəqəmlər xeyli aşağı düşmüş oldu və bütün cəmiyyətlərdə o millətçilik ruhu gücləndikcən yerli o yəni hakim mövqədə olan qüvvəyə qarşı, partiyaya qarşı, təşkilata qarşı xeyli neqativlər də özünü göstərmiş olur. Ya Fransada Makrona münasibət 50%-in üzərindədir. Bizim kimi ölkələrdə icra hakimiyyətləri, məmuriyyət sistemi, məhkəmə orqanları, parlamentin fəaliyyəti bütövlükdə ən sonda dövlətdə tamamlanır. İnsanlar hesab edir ki, bu prezidentlik üsul idarəsidirsə, yəqin ki, ən müxtəlif formalarda bu adamların da məsuliyyətinə bu və digər şəkildə dövlət rəhbərliyi münasibət göstərməlidir. Əslində bu yanaşma o qədər də doğru deyil. Və mən hesab edirəm ki, idarə rəisinin hansısa bir nöqsanına görə birbaşa prezident niyə məsuliyyət daşımalıdır? Tamamilə doğrudur və elə o cür də məmurlar. Biz onu görməkdəyik ki, tutaq ki, korrupsiyaya qarşı mübarizə tədbirləri sırasında ölkə rəhbəri öz sərt iradəsini göstərib. Dəfələrlə biznes sektoruna uzanan əllərdən tutmuş, vətəndaş hüquqlarından tutmuş, yardımlarla bağlı cinayətə yol verənlərə qədər ölkə rəhbərinin hədəfində olubdur. Elə deyilmi? Lakin axı, korrupsiyaya qarşı mübarizə bütövlükdə hər kəsin özündən asılıdır. Burada vətəndaş fəallığı olmadan, özü o proseslər rol oynamadan,
haradasa göz yummuş olacaqsa, kiməsə meydan verəcəksə, yaxın bir qohumunun korrupsioner olmasına susacaqsa, bu halda dövlətin yalnız sərt inzibati tədbirləri ən arzuladığın effekti verməyəcəkdir. Lakin bütövlükdə götürəndə mən hesab edirəm ki, yəni bir rayonun timsalında ki, siz dediniz, əminəm ki, yaxşı nümunələr indi daha çox genişlənmə imkanındadır. Cəmiyyət bunu çox arzulayır, bunu çox istəyir. Dövlət başçısı və xalqın bu məsələdə vahid mövqeyi var. Baxın, biz orduya münasibətdə ən yüksək rəqəmlərdir. Niyə? Çünki ordu quruculuğunu xalq da istəyir, dövlət də onu güclü şəkildə aparır. Bu, Azərbaycanda təhlükəsizliyin, xarici təcavüzə qarşı dirənişin qarantıdır. Və ona görə də təhlükəsizlik istiqamətində həm müxtəlif mühafizə orqanlarının təhlükəsizlik sistemində aparılan dəyişikliklər də insanlar tərəfindən rəğbətlə qarşılanır. O cümlədən, yəni dediyimiz ordu quruculuğu ilə bağlı tədbirlərdir. Lakin mən elə hesab edirəm ki, bu məmuriyyətə münasibətdə vətəndaşların davranışlarına yeni bir nəzarət mexanizmi də artıq meydana çıxdı. Bu da asan xidmətə, asan müraciətin o səlahiyyətlərin verilməsi idi. Biz dünən aldığımız məktubları yenidən həmin şikayət olunan şəxslərin özünə göndərirdik. Bunlar da bir sıra hallarda deyirdilər ki, hə, artıq sən indi mənim əlimdəsən, gəl, məndən şikayət eləmsən və əksinə hikkəsini çıxırdı və daha çox incidirdi. Hörmətli Mahir bəy, indi artıq doğrudan da elə bir müraciət modelini meydana gətirmək mümkündür ki, hər kəsin fəaliyyətini yerdə, yaxşı bir müşahidədə saxlamaq mümkün olsun. O, özü ilə bağlı yayılan informasiyalara nə dərəcədə reaksiya verir? Cəmiyyətə əl çatandı mı? Tədbirlərinin coğrafiyası necədir? Ölkə rəhbəri dedi, siz kabinet məmuru olmaq üçün göndərilmirsiniz. İqtisadi, sosial, biznes, ticarət təşəbbüslərə siz yerdə necə reaksiya verəcəksiniz? Hər bölgə paytaxtın boğazından asılı qalmasın, yalnız bölgə resurslarına göz tikməsin və yaxud da ki, yalnız subsidiyaları bu və digər əyintilərlə onu fərqli adlar altında özlərinə yönəltməsinlər. Və mən sizə deyim, bölgələrdə iş yerləri artdıqca, bölgələrin iqtisadi aktivliyi gücləndirdikcə, hər bir bölgəyə ayrılan dövlət vəsaitlərinin, investisiyalarının miqdarında yaranan yeni iş yerləri və digər bütün bu komponentlərin hamısı yaxşı olduqca, siz görəcəksiniz ki, administrasiya qabağına şikayətə, müraciətə gələn adamların sayı qat-qat azalacaqdır. Yaxud parlamentin qarşısına gələn, hökumət strukturlarına gedən müraciətlər azalacaqdır. Biz bələdiyyələrlə bağlı sorğu etmişdik. Orada onlara münasibətin nə qədər aşağı olduğunu gördük. Səbəb nə idi? Ötən 10 illər ərzində biz bu mühüm bir hakimiyyət institutunun, əslində yəni bir qeyri-hökumət institutunun, qeyri-dövlət institutunun formalaşmasına bu və digər formada mani olduq. İndi amma zamandır, ikinci-üçüncü hakimiyyət eşalonları da olar, səlahiyyət sahibləridir. Əgər onlar doğrudan da o məktubların, o müraciətlərin, o xalq təşəbbüslərinin qarşısına çıxmış olsa, dövlətə bu qədər yük düşməz. Dövlət rəhbərinin yalnız qlobal, regional qayğıları ortada olar. Və biz ona görə də yekun olaraq söyləyə bilərik ki, əlbəttə ki, bu çətin mərhələdən Azərbaycan çıxmaqdadır. Əgər biz bugün sorğu etsək, görərik ki, karantin şəraitindən çıxmaq və iqtisadiyyatın bərpa olunması, yenə də məşğulluq, əmək fəaliyyəti, insanların adi ictimai münasibətləri, fərdi münasibətləri, hətta psixoloji durumu, 40%-dən artıq insan deyir ki, məndə bu müəyyən dəyişikliklərin getdiyini mən hiss eləməkdəyim. Bu, dünya çapında belədir və bu çox mühüm bir məsələdir. Bəlkə psixoloji yardım mərkəzlərinin yaradılması bu yöndə mühüm bir addım ola bilər. Lakin yekun olaraq, millətin birliyini, vahidliyini təmin eləyən, ən çox rəğbətə sahib olan Prezident İlham Əliyev və Hörmətli Mehriban xanımdır. Bu dəqiqdir. Başqa heç bir siyasi qüvvə, heç bir partiya rəhbəri, heç bir həmkarlar birliyi, hansısa başqa bir anti-böhran təhsisatı bu nüfuzu daşımır. Ona görə də liderin cəmiyyətdəki rəğbəti sabitliyi üçün, əminamanlıq üçün və gələcək inkişaf üçün çox açar rolunda çıxış edir. Minnətdaram sizə Zahid müəllim və inanıram ki, post-pandemiya dövründə keçirəcəyiniz sorğunun nəticələri daha müsbət olacaq və müvafiq qurumlar da bu sorğunun nəticələrindən sonra özlərinə bir çəki düzən verəcəklər, hansıların ki, nə isə düzətməsinə ehtiyac var növbəti sorğulardakı nəticələrlə bağlı. Sağ olun. Xatırladım ki, Sosial Təhqiqatlar Mərkəzi İNAM 3 sorğusunun nəticələrini açıqlayıb, bu sorğuda Prezidentin fəaliyyətinə ictimai rəyin öyrənilməsindən söhbət gedir. Biz Sosial Təhqiqatlar Mərkəzinin sədri Millətvəkili Zahid Orusla yeni sorğu təhqiqatının nəticələrini müzakirə edirdik. Sağ olun.